Parçalarını dinle ve yükle. Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Bugün yenidən sizləri salamlayıram sağlıqla və bu buraxılışımızda biz bir çoxlarınızın marağına səbəb olacaq qurd xəstəlikləri haqqında danışacağıq. Ancaq mövzumuza keçməmişdən öncə və studiyamızın qonağını təqdim etməmişdən öncə qısa bir anonsumuz var. İzləyək, yenidən studiyamızda olacaq. Nərgiz Klinikası Azərbaycanda yeganə təbii üsullarla müalicə mərkəzidir. Burada ödünün yuyulması zonsuz üsulla aparılır. Qalxanvari vəz xəstəliklərinin müalicəsi, fizioterapiya, azoterapiya, qanı təmizləyən plazma feriz, imedis obiron aparatı ilə bütün qurdların müayinə və müalicəsi, mədə, qida borusu, 12 barmaq, nazi bağırsaq sistemi xəstəliklərinin olimpus aparatı ilə müayinəsi, bağırsaqların hidrokoloterapiya ilə yuyulması, sinir sistemi xəstəliklərinin instrumental müayinəsi, daxil orqanların ultrasəs müayinəsi və damarların rəngli dopleri, ekokardiograma vasitəsilə anadan gəlmə və qazanılmış ürək qüsurlarının diagnostikası, kosmetologiya, dermobraziya, xalların götürülməsi, dəri və saç xəstəliklərinin trifografiya aparatı vasitəsilə müayinəsi aparılır. Həmçinin Aleksandrin lazer aparatı ilə arz olunmaz yüklərdən də bir dəfəli azad oluna biləcəksiniz. Nərgiz Klinikasında müalicələr 3 ixtiranın müəllifi Məlahət Qəhrəmanovanın rəhbərliyi ilə aparılır. Nərgiz Klinikası, xalq təbabətinin siması. Bax belə anonsumuzu izlədik. Yenidən studiyadayıq və studiyamızın qonağı Nərgiz Klinikasının baş həkimi Məlahət Qəhrəmanovadır. Məlahət xanım, xoş gəlmişsiniz studiyamıza. Bu gün də oradan çox maraqlı mövzu haqqında danışacağıq. Qurd xəstəlikləri bu bir çox insanı maraqlandırır. Çünki qurd xəstəlikləri elədir ki, bunlarla mübarizə də biraz çətindir və mən istərdim siz bu haqqda məlumat verəsiniz. Təbii ki, çox gözəl vurguladınız ki, bunlarla mübarizə çox çətindir. Bu bizim həyat tərzimizdir və yəni həm parazitlər, yəni helmetlər, bu qaçılmaz bir mövzudur. Ümumiyyətlə, orqanizmdə yaranan bütün patologiyalar, təbii ki, həm parazitlər, infeksiyalar, mikroblar, viruslar tərəfindən daha da ağırlaşmış formaya gəlib çıxır. Bəzən insanlar bir çox xəstəliklərlə mübarizə aparır, amma istənilən effekti almırlar. Amma xırda bir məsələ yaddan çıxdıqda, yəni bu qurd xəstəliyi dedikdə, helmetlərə diqqət yetirilmədikdə, bu xəstələr uzun müddət müalicələr alır. Helment olan, qurd xəstəliyi olan insanlarda da hər hansı bir qurd növü varsa, bunlar təbii ki, bu müalicələrin effektini ala bilmirlər. Çünki bu həmişə diqqətdən kənarda qaldığı üçün hər bir kəs öz sahəsi ilə, məsələn, yəni məşğul olur. Biz çox bu hadisələrlə rastlaşırıq. Yəni uzun müddət nevropatologda müalicə alırlar, uzun müddət mədə bağırsaq xəstəliklərindən müalicə alırlar. Məsələn, nevropatologda müalicə alan xəstələr uzun müddət görürsünüz ki, onlar baş ağrılarından əziyyət çəkirlər, miqrindən əziyyət çəkirlər. Bu kimi xəstələr müalicə alırlar. Amma məsələn, biz öz təcrübəmizdə görürük ki, belə insanlarda helmetlərdən məsələn, təmizlənmə aparıldıqda onlar normal həyata qayıda bilirlər və öz sağlamlıqlarını bərpa edirlər. Digərçək əsas məsələyə ki, qurdun törənmə səbəbləri. Yəni, insan orqanizmində bir çox xəstəliklər kimi, yəni helmetlər də bir çox qruplara bölünür və insan, yəni Azərbaycanda ən çox yayılmış insan orqanizmində daha çox, məsələn, yaşayan qurd növləri ona yaxındır. Bu qurd növləri ki, orqanizmdə hamının tanıdığı, məsələn, tükbaşdır, biz quyruqdur, lambliozdur, görsünüz ki, lentvari qurdlardır, ya öküz soliteridir, donuz soliteridir, həmçində askaridozlardır. Ümumiyyətlə, bir çox xəstəliklərin törənmə səbəbi mədə bağırsaq xəstəliklərində helmintlərin, deyərdim ki, çox böyük yeri var. Ona görə ki, orqanizmdə olan bütün fəsadların, məsələn, törənməsində, yəni təbii ki, helmintlər başlıca yer tutur. Ona görə ki,
Biz bilirik ki, orqanizmdə yaranan patologiyalardan, məsələn, görürsünüz ki, uzun müddət mədə bağırsaq xəstəliyinə uşaqlar arasında ən çox görürsünüz sancı olur, ürək bulanma olur, köp olur, baş ağrısı olur. Belə xəstələrin təbii ki, həm fiziki inkişafında zəiflik yaranır. Bu cür, məsələn, helment olan uşaqlarda, qurt xəstəliyi olan uşaqlarda görürsünüz, orqanizmdə uzun müddət toksiki hallar, öyümə halları, qusma halları müşahidə olunur ki, bunlar da uzun müddət müəyyən müalicələr, müəyyən vasitələrdən istifadə olunur. Bu da istənilən nəticəni vermir. Qurtların törətdiyi fəsadlardan ən çox, məsələn, verən allergik reaksiyalardır, öskürəkdir. Məsələn, götürək askaridalar. Askaridalar ağız boşluğuna qədər gələn qurt növüdür. Bunun görürsünüz ki, boğaz, məsələn, ağız boşluğuna gəlir və qayıdır. Həmin halda insanlarda uzun müddət öskürək olur. Aha. Belə xəstələrdə qıcıqlanmış, yəni həmçinin də qida borusunun limfalarında belə askilomalar, belə bu askaridoz, askaridanın xırda cırtdan boylular deyilir. Belə bir qurt növləri var ki, onlar o qıcığı yaratmağa nail ola bilirlər. Bəzən insanlar görürsünüz ki, uzun müddət allergik reaksiyalar da müalicə alırlar. Ya görürsünüz ki, həmin insanlar mədə bağırsaq müalicələri alır, istənilən nəticəni almaq mümkün olmur. Ona görə belə xəstələrdə biz adətən ümumi müayinə zamanı qurt müayinələrini də tətbiq edirik. İndi bilirik ki, səhiyyə sistemi çox geniş inkişaf edib, həm istənilən reaktivlərin Azərbaycanda olması, istənilən avadanlıqların Azərbaycanda olması mümkündür, vardır. Ona görə biz həmişə daimi ilk öncə diaqnozu dəqiqləşdirərək və bu qurt xəstəliklərinin qarşısını almış oluruq. Təbii ki, orqanizmdə yaranan patologiyaların ilkin müayinəsi laborator müayinələrdir. Həmçinin laborator analizlərdən hər hansı bir qurt növünün aşkarlanması olarsa, həmçinin də klinikamızda Abiron İmedis aparatından geniş istifadə olunur. Bu xəstələrin istəyindən asılı olaraq bəzən xəstələr analizləri son vaxtlarda istəmlər, yəni aparatları daha çox üstünlük verirlər. Amma yenə də qeyd edirəm ki, ən dəqiq müayinə laborator müayinələrdir. Ona görə biz həmin istər aparat vasitəsilə, istər diaqnostika, yəni əlamətlərlə, kliniki əlamətlərinə görə xəstədə diaqnoz qoyularsa, laborator müayinə nəticəsində təsdiqlənərsə, bunun, yəni, xəstəliyin qurdun növünə uyğun olaraq bunlara müalicə tətbiq olunur. Ümumiyyətlə, uşaqlar arasında ən çox geniş yayılan bu tükbaşdır, biz quyruqdur. Son vaxtlarda bizim müşahidələrdə ən çox rast gəlinir lambiliozlu xəstələrə. Rayon əhalisi arasında, yəni torpaqla daha çox təməsdə olduqları üçün askaridozlara çox rast gəlinir, askaridalara daha çox rast gəlinir. Amma lambiliyası olan uşaqlarda öyümədir, qusmadır, tez-tez baş ağrılarıdır, halsızlıqdır, yorulma halları, onların yaddaş zəifliyi, bu kimi hallar, görürsünüz, əsəblilik, özünə tez çıxma, bu kimi hallar daha çox müşahidə olunur. Belə xəstələrə xüsusi müalicə metodlarından istifadə olunur. Bilirik ki, qurt dərmanlarına geniş istifadə etdikdə çox həddindən artıq medikamentoz müalicələr qaraciyəri yüklüyür, qaraciyərdə müəyyən zədələnmələr yaradır. Amma ilk öncə onu qeyd etmək lazımdır ki, Nərgiz klinikasında dərmanlar təbii üsullarla verilir. Yəni, verilən dərman bitkilərindən hazırlanmış xüsusi qurt qovucu dəmləmələr var, öd qovucu dəmləmələr var ki, bilirik ki, lambliya olan xəstələrdə tez bir nəticə almaq mümkündür. Son vaxtlarda da, yəni bu cür şeylər biz yəni hadisələrlə çox rastlaşırıq ki, xəstələr uzun müddət müalicə alır. Uzun müddət dərman preparatlarından istifadə edirlər, amma qurdun təmizlənməsinə nail ola bilmirlər. Bu son vaxtlarda bizim yəni klinikamıza müraciət edən xəstələr bilir ki, bizim dərmanlardan istifadə etdikdə, təbii vasitələrlə hazırlanmış dərman bitkilərindən istifadə etdikdə, valideynlər müşahidə etdikdə o qurtların gəlib düşməsini gözləri ilə görürlər. Ona görə də yəni son 3-5 gün ərzində çox, məsələn, xəstələrdə hətta ağızdan gəlib düşməsini valideynlər müşahidə etdi ki, yəni bu qurtların orqanizmdən təmizlənəndən sonra orqanizm nə qədər yüngülləşir və rahatlıq yaranır. Ümumiyyətlə, mədə bağırsaq sistemində qurtların demək olmaz, yaşaması orqanizm üçün çox böyük zərər verir. Onlarda, məsələn, qaraciyərdə olan ixnakok bilirik ki, sorucu
qüvvəyə malikdir. Onlar, məsələn, bağırsaqlarda yaşayan qurtlar isə bağırsaqlarda zədələnmələr gətirir. Bəzən bağırsaq keçməməzliyinə qədər gətirir. Belə uşaqlarda qəbizliyin yaranması müşahidə olunur. Ümumiyyətlə, qurt xəstəlikləri orqanizm üçün çox böyük fəsad verir. Həmçinin də belə xəstələrdə görürsünüz ki, uzun müddət qan azlığı müşahidə olunur. Çünki qurtların növlərinə uyğun olaraq biz bilirik ki, onların orqanizmi müəyyən hissələrində yaşama qabiliyyəti var. Çünki elə qurt növləri var ki, ağciyərdə yaşayır, elə qurt növləri var ki, görürsünüz ki, öd yollarında diskiniziyə yaradır, öd yollarında yaşayır. Elə qurt növləri var, qaraciyərdə yaşayır. Bu, yəni, bilirik ki, bu qurt növlərinin orqanizmə verdiyi zərərlər hətta beynə qədər gəlib çıxır. Son vaxtlarda, məsələn, gələn xəstələr arasında bunun, yəni, allergik həssaslığı nə qədər artırmasını biz müşahidə edirik. Təbii ki, qurdu olan hər bir xəstədə bu parazitlərlə mübarizə, ümumiyyətlə, bütün səhiyyə işçilərinin birbaşa borcudur. Ona görə ki, bu ilk öncə Səhiyyə Nazirliyinin əmrində var ki, 108-ci və 217-ci əmrə əsasən bütün tibb işçilərinin birbaşa parazitlərlə mübarizə aparması birbaşa vəzifə borcudur. Ona görə də ümumiyyətlə, orqanizmdə yaranan patologiyalarda İlk araşdırmalarda yaxşı olar ki, həmən dəqiqə qurt xəstəliklərin, yəni parazitlərin müayinəsi aparılsın. Ona görə ki, çox-çox xəstələr bizə müraciət etdikdə, müəyyən xəstəliklərlə, mədə bağırsaqla müraciət edirlər, baş ağrılarla. Biz araşdırdıqda, mən son vaxtlarda hətta deyərdim ki, təcrübəmdə belə buna daha çox üstünlük verirəm müalicələrdə ki, Hər bir gələn mədə bağırsaq şikayəti olan xəstələrdə uzun müddət uşaqlar arasında olan bu sancılarla, köplə, görürsünüz, belə xəstələrə hökmən biz qurdun müayinəsini və müalicəsini tətbiq edirik. Sonradan daha tez nəticə almış oluruq. Məlahat xanım, bax, bu necə ki bunlarla mübarizə, müalicə biraz çətindir. Doğrudan da bunların aşkarlanması da mən eşitdiyim qədər, bildiyim qədər biraz müayinələr zamanı çətin aşkarlanırlar. Siz hansı müayinələrə üstünlük versiniz və hansılar daha effektivdir, Hansılarda daha tez rast gəlinir, yəni aşkarlanır bu? Təbii ki, laborator müayinələr başlıca yer tutur. İstər infeksiyalarda, istər viruslarda, istər qurt xəstəliklərdə, helmetlərdə, parazitlərdə, yəni laborator müayinələrin əvəz olunması yeri var. İndi son vaxtlarda, yəni əhali arasında çox geniş yer almış asan üsula getmək deyərdim. Onlar onu daha asan qəbul edirlər. Aparatlar vasitəsilə deyirsiniz. İmedis Abiron aparatından daha geniş istifadə edirlər. Bu bizim klinikamızda da fəaliyyət göstərir. İstənilən hər bir kəs o aparatdan da öz istəyinlə. Amma biz həmişə xəstələrə onu izah edirik ki, ən düzgün müayinə laborator müayinələrdir. Yenə də siz laborator müayinə. Bəli, laborator. Təbii ki, biz əhalinin istəyinə görə, yəni müasir avadanlıqlara görə. Nəyə görə belə düşünürsünüz? Ona görə ki, mən ilk öncə tibbin demək olar ki, elmə əsaslanıram. Yəni, aparat vasitəsilə aşkarlanır qurtlar. Düzdür, orada müəyyən biotoklarla, müəyyən biorezonansla bunlardan istifadə olunur. Amma təbii ki, düzgün müayinə metodu laborator müayinələrdir. Amma yenə də əhalinin, məsələn, istəyini nəzərə alaraq, istənilən hər bir kəs biz onu heç kimi məcbur eləyə bilmərik. O, hər kəsin öz istəyindən asılı olaraq, yəni, imedis abiron aparatından istifadə olunur, oradan da aşkarlanır. Bəzən həqiqətən də üst-üstə düşür, laborator müayinələrlə həmin aparatın verdiyi diagnoz üst-üstə düşür. Ona görə də indi biz hər ikisindən istifadə etmək qərarına gəlmiş və klinikamızda hər iki, demək olar ki, müalicə xidməti mövcuddur. Amma ilk öncə onu demək lazımdır ki, uşaqlar arasında qurtları valideynlər bizdə, yəni əvvəlki devirlərdə biz sovet devrini işləmişik, onda zaslov mater, belə valideynin deməyi ilə aparılan müalicələr var. Əgər valideyn bunu gözü ilə görmüş olursa, valideyn bunu təsdiqləyirsə, bundan da həmin müalicəni aparmaq mümkündür. Çünki uşaqlarda, yəni gecələr, axşamlar ən çox... Ən çox hansılar rast gəlinir uşaqlarda? Ən çox tükbaşdır, bizquyruqdur, askaridadır, bir də lembliozlardır. Lembliozlar ən çox bu saat, ən çox müraciət eləyən uşaqların əksəriyyətində lembliozlar daha çox müraciət eləyir. Lembloz olan uşaqlarda öd yollarında diskinizi olur, qəbizli olur, ürək bulanma olur, yiyən kimi öyümə halları olur, belə uşaqların rəngi avazımış olur, yaddaşı zəif olur, əsəbi olur, ya süst olur, belə uşaqlarda ayaq ağrıları olur, qarında daimi sancılar olur, sağ qabırğa altı nahiyyədə
ağrının olması müşahidə olunur. Çünki lembla parazitlerin bir növüdür ki, bu əməblərə aiddir. Bir hüceyrəllərdir, yəni helmintlərlə parazitlerin arasında müəyyən dərəcədə fərq var. Ona görə ki, lembla öd yolunu tutur və ödün tam bırakmır. Ona görə də öddə olan, məsələn, o diskiniziya yaranır, ödün spazmı olur və orqanizmdə müəyyən toksinlərin qana keçməsinə nail olur. Hətta belə uşaqlarda görürsünüz, ümumi zəiflik, arıqlıq, tez inkişafdan geri qalma, hətta zehni inkişafın geriləməsi, bu kimi hallar müşahidə olur. Ona görə ki, qurtlar bağırsaqda demək olar ki, yaşayan müddətdə onlar orqanizmin demək olar ki, balansını pozur, toxmaları zədəliyir və orada demək olar ki, vitaminlərin qana sorulmasına maneçilik törədir. Həm də öz toksinlərini də təbii ki, buraxırlar. Bəli, orada özlərindən buraxan xüsusi maddələr var ki, bu maddələr orqanizmdə intoksikasiya yaradır, toksinlərin artmasına gətirib çıxarır ki, belə xəstələrdə tez-tez ürək bulanma, baş ağrıları, baş gicəllənmələr, bu kimi hallardır. Hətta belə uşaqlar olur ki, həddindən artıq səpkilər olur, tez, məsələn, hər bir şeyə reaksiya verir. Çünki həzmi verən öddür. Əgər öd yolları bağlı olursa, öddə diskiniziya yaranırsa, öd yollarını ləmblə tutursa, burada ödün hətta uzi müayinəsində şişkin, böyümüş formada olması, öd yolunda selin olması daha çox müşahidə olunur. Onu da qeyd etmək lazımdır. Ümumiyyətlə, öd yollarının demək olar ki, təmizlənməsi üçün, ləmbləyən təmizlənməsində biz ən çox xüsusi üstünlük veririk ödün yuğulmasına. Bu prosedura aparıldıqda, istər böyüklər arasında, istər uşaqlar arasında çox gözəl nəticə verir. Bəzən kiçik yaşlı uşaqlara kolonoterapiyanı da təyin edirik. Bir də onu qeyd etmək istərdim ki, valideynlər evdə öz başına müəyyən müalicə metodlarından istifadə edirlər. Yəni, ramaşka ilə qurt xəstəliyində, yəni ramaşkanın antiseptik təsiri var. Həmçində kimyəvi tərkibinə görə müalicəvi əhəmiyyətli bir bitkidir. Amma kolonda ya, məsələn, çox xəstələr gəlir, ondan sonra qəbizlik yaranır. Niyə? Çünki ramaşkanın büzücü təsiri də var, çoban yastığının. Yəni, bunun büzücü təsiri olduğu üçün bundan həmin müalicə müddətindən sonra imalədə istifadə etmək düzgündür. Çünki çox xəstələr gəlir ki, biz qurdun müalicəsindən sonra kolona getdik, kolondan sonra uşaqda qəbizlik yaranıb. Yəni, bunun qarşısını almaq üçün ilk öncə belə xəstələrdə, yəni duzla aparılan müayinə, imalə daha effektiv nəticə verir. Ona görə ən yaxşı üsul odur ki, kolonda, istər ev şəraitində belə valideynlər ən çox, məsələn, təmiz qaynanmış su ilə bir yarım çay qaşığı duzla bunu qarışdırıb, o imaləni etdikdə qurd invaziyalarının təmizlənməsində qurdun, yəni ölü hüceyrələrin qalmış orqanizmdə olan, yəni ölü qurtların tam təmizlənməsi üçün bu çox gözəl bir vasitədir və çox biz təcrübələrimizdə də son vaxtlarda, yəni elə o imalədən sonra nə qədər qurt invaziyasının təmizlənməsi daha çox aydın görünür. Doğrudur. Məncə bu qurt xəstəliklərinin ümumiyyətlə ev şəraitində aparılması fikirləşirəm ki, biraz doğru deyil. Çünki bunların deyirsiniz müxtəlif növləri var və hər növə qarşı da yəqin təbii ki, özünə müvafiq olan bir müalicələr aparılmalıdır. Bəli, bəli. Və bilirsiniz Məlahat xanım nə maraqlıdır. Ən çox sanki bu qurt xəstəlikləri uşaqlarda daha çox rast gəlinir. Yoxsa bu necədir? Bu ya belə desə nədən irəli gəlir? Bəli, təbii ki, uşaqlar özlərinə nəzarət edə bilmir. Dırnaqlarını yedikdə, təmiz yuyulmamış göyərti, təmiz yuyulmamış əllərdən, təmiz yuyulmamış meyvə, torpaqla oynayan yay aylarıdır. Təbii ki, uşaqlar üçün hər şey maraqlıdır. Oyuncaqlardan istifadə edirlər, torpaq üzərində məsələn çox oynayırlar. Bunlar təmasda olduğu halda o qurt süfrələri orqanizmə ötürülür. Çünki məsələn, müəyyən uşaqlar var ki, həyətdə uzun müddət oynayır. Onlara tam nəzarət eləmək mümkündür. Amma böyüklər arasında ən çox rast gəlinən qurt növləri bugünkü günü Ascarida və Lambladır. Amma uşaqlarda tükbaş, bizquyruq, həmçinin bir insanda 3-4 cürə qurdun olması mümkündür və bu cür insanlar həddindən artıq çox narahat hiss edirlər özlərini. Onlarda müəyyən fəsadlar yaranır ki, bunu aradan qaldırmaq üçün də qurd invaziyalarının orqanizmdən təmizlənməsi üçün həm profilaktik olaraq ildə 2 dəfə ən azından hər bir kəs buna nəzarət eləməlidir və qurdların təmizlənməsi üçün orqanizmdən müəyyən müalicə metodlarından istifadə etməlidirlər. Məlahat xanım, çox sağ olun, təşəkkür edirik studiyamıza gəldiyiniz üçün belə dəyərli məsləhətlər verdiniz.
verdiyiniz için. Aziz tamaşaçılar, biz qurd xəstəlikləri haqqında danışdıq və studiyamızın qonağı Nərgiz Klinikasının baş həkimi Məlahət Qəhrəmanova idi. Bax belə, daha bir verilişimizin sonuna çatdıq. Yenidən görüşmək ümidi ilə sizinlə ayrılıram. Sağ olun, sağlıqla qalın.